Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın. Ötən ilin Noyabrın 9-u təqətlətdiyi üçün həbs edilən meyxanaçı Rəşad Dağlı barəsində seçilmiş həbs qət imkan tədbirinin müddəti uzadılıb. Sfera.azın məlumatına görə, bununla bağlı Qaraqay rayon məhkəməsində qərar qəbul olunub. Belə ki, Qaraqay rayon prokurorluğu tərəfindən meyxanaçının həbs müddətinin daha 2 ay uzadılması ilə bağlı təqdimat təmin edilib. Xatırladaq ki, Rəşad Dağlı 2022-ci ilin noyabrın 9-u da Bakıdakı toy məclisindən çıxandan sonra qonşusu İskəndər Mehtiyevlə aralarındakı mübahisəyə aydınlıq gətirmək üçün onunla görüşüb. Rəşad İskəndəri öz maşını ilə götürüb Lükpatan dairəsi yaxınlığına aparıb. Maşında onun bıçaq zərbələri ilə qətllə yetirdikdən sonra aşağı atıb və polis bölməsinə gedərək təslim olub. Qeyd edək ki, hadisə baş verən zaman İskəndər Mehtiyev 2 həftədir ki, həbsdən çıxıbmış. Digər məşhur meyxanacı Ələkbər Yasamovun qohumu olan Mehdiyev daha əvvəllər də narkotik ticarətinə görə həbs həyatı yaşayıb. Xəbər vaxtı kanalına abunə olmağı, şərhinizi yazmağı unutmayın.